Selam aziz ve değerli kolegalarım, değerli grubum, güzellik məsləhətçiləri. Uzun bir müddət oldu ki, bir neçə müddət, uzun aşkın bir müddətdir ki, video hazırlaya bilmirəm bir sıra məsələlərdən ötürü. Və düşündüm ki, artıq zamanıdır sizinlə video sayəsində görüşməyin. Əminəm ki, darıxmışsınız, çünki mən də darıxmışam və sizlərə gözəl bir mövzu hazırlamışam. Əminəm ki, xoşunuza gələcək. Bildiyiniz kimi 8 ilə aşkın bir müddətdir ki, Faberlik şirkətində sahibkar olaraq çalışıram və yoldaşım, mən 8 ilə aşkın bir müddətdir çalışmama baxmayaraq, Ümid müəllim şirkətlərin çeşidli belə deyim də yerlərində çalışıb, amma artıq bir ildir ki, o da sahibkar olaraq fəaliyyətdədir. Bu Ümid müəllimin sahibkar kartıdır, biznes kartıdır. Bu da mənim biznes kartımdır. Və biz müqavilə ilə hər 21 gündən bir maaşımızı şirkətimizdən əldə edirik. Xülasə, bu mövzuları artıq bilirsiniz. Keçmək istəyirəm əsas mövzuya. Bu yaxınlarda belə bir hadisə baş verdi. Biz banka getməli olduq. İllik mənim çıxarışımı çıxartmalı olduq. Yaxınlaşdıq banka və dedik ki, biz bir illik bu ilə aid olan çıxarışı çıxartmaq istəyirik. Bildiyiniz kimi bu ildə pandemiya idi. Pandemiyada biz fikirləşirdik ki, daha az çalışmışıq. Daha az çalışmamışıq əslində, daha az qazanc əldə eləmişik. Əslində elə deyilmiş. Mən aldıqca, ay 21 gündən biri aldıqca elə bilirdim ki, yəni həmişəki illər kimi almışam. Çıxarış çıxdı, biz özümüz də bankdakı işçilər də belə qaldıq, məhtəl qaldıq. 44 min Azərbaycan manatı mənim illik əmək haqqım olub. Yəni, mənim hesabıma köçən şirkətdən 44 min Azərbaycan manatı mədaxil olub. Və belə düşünürəm ki, digər heç bir şirkətdə bu qədər az çalışıb, bu qədər çox pul əldə eləmək olmaz. Nə deyirsiniz, siz də mənlə əminəm ki, razısınız. Yəni, İndi Azərbaycanda hansı bir şirkətdə çalışıb il ərzində 44 min manat qazanmaq olar? Lap belə deyim, deyim, mən rayon yerində yaşayıram. Məncə yoxdur. Yəni, əgər olsaydı, orada bank işçiləri belə məhtəl qalıb soruşmazlar. Xam, siz harada çalışırsınız? Siz nə işlə məşğulsunuz ki, bir il ərzində bu qədər əmək haqqı qazanmışsınız? Mən də sevə-sevə dedim ki, Faberlik şirkətinin direktoruyam və bu mənim 21 gündən bir qazancımdır. Hətta mən satışla məşğul olduğumu demədim ki, istədiyimiz lazım olan bəzi şeyləri də satırıq. Biz satışdan da qazanc əldə edirik 26%. O da plus da bizim qazancımızdır. Və mən belə bir düşüncəyə vardım. Belə bir qənaət əldə elədim ki, Ümit bəy digər işi də var, çalışır. Mən bir müddət, il yarım maaşıma dəyməyəcəm. Maaşıma dəyməyəcəm və oradan çıxardığım məvacibi, əldə elədiyim pulu gözəl böyük bir ev alacağım. Və aldığım evi də inşallah sizinlə bölüşəcəm ki, mən bunu Faberlikdən əldə elədiyim qazancına almışam övladıma yatırım məqsədiylə. Çünki hamımız bilirik ki, mənim böyük bir evim var və bu evi də Faberlik sayəsində yaratmışam, qurmuşam. Allah kömək olub ən əsası. Belə fikirləşirəm ki, il ərzində mən o pulu çox yerə çarçur eləyirəm, belə xərclədiyim vaxtı bilmirəm, onu alıram, bunu alıram, pul dağılır əlimdə. Belə fikirləşirəm ki, bank hesabımda toplayım və böyük bir ev alım. Və siz də görün ki, buradan nə qədər qazanc əldə eləmək olur. Xülasə, bu mövzunu danışdıq. Bu bizim başımıza gələn bir hadisə idi. Keçək indi əsas məsələyə, bu qazanc mövzusuna. Bizim ağlımızda belə bir mentalitet düşüncəsi var ki, kişi çalışar, qadının çöldə nə işi var çalışır. Fikir tam mənə uyğunlaşmasa da, harda olsa fikrinə razıyam. Harda. Burada razılaşıram ki, o fikrinə. Qadının əldə eləyəcəyi bu cür gözəl bir biznes var. Bu cür komanda qurub biznes əldə eləyə bilirsə, yarada bilirsə, gözəl böyük pullar qazana bilirsə, arzularını həyata keçirə bilirsə, maddi güvəncəsini əldə eləyə bilirsə, niyə görə kiminsə boyunduruğu altında, nə bilim, kiminsə qurduğu biznesdə gedib çalışmalıdır və niyə görə öz işinin müdirəsi olmamalıdır. Hamı evdə
İstəyir yoldaşına gözəl yeməklər, təamlar hazırlasın, evinin işləri ilə məşğul olsun, körpəsinə özü vaxt ayırsın. Əminəm ki, nənələr, babalar da bizdən daha yaxşı baxırlar bizim körpələrimizə. Amma yenə də biz işdə oturub fikirləşirik ki, ay Allah, neçə saat qaldı işə, evə çatmağımıza gedərdim, yeməyimi bişirərdim, körpəmlə oynayardım. Nə bilim, bir özümə vaxt ayırardım. Amma səhərdən çıxırsan, işdə olursan, axşam gəlirsən evə yorğun arğın, plus da sən gəlməlisən evə yemək bişirməlisən və sair və ilaxır. Niyə görə də biz mənim kimi, baxın, öz işimizlə evdə oturaraq məşğul olmamalıyıq. Həm ailəmizə vaxt ayırırıq, həm öz işimizlə məşğul oluruq, həm körpələrimizə istədiyimiz kimi qulluq edirik, həm çoxlu ağıl almaz, sizə dediyim kimi, bəhs elədiyim kimi pullar qazanmamalıyıq. Niyə görə? Deyəcəksiniz ki, Ülviyə, sən illər əvvəl bura qoşulmuşsan, artıq komandanı qurmuşsan, sənə asandı, filandı, bəhməndi. Mən sizə onu demək istəyirəm ki, bu pandemiya vaxtında illər öncəsinə nisbətən daha çox direktorlar və daha böyük statuslar açılıb. Niyə görə də siz açmayasınız? Komanda qurmaq o qədər də çətin bir şey deyil. Niyə görə? Çünki hamının kontaktında 30 nəfər, 40 nəfər var. İndi deyəcəksiniz ki, mən o 40 nəfərin hamısına yazmışam. Hamısından yox cavabı almışam. Biri biraz işləyib, iki dəfə işləyib, üç dəfə işləyib, sonra çıxıb. Bilirsiniz məsələ nədir? Məsələ mən özümdən götürürəm. Mən artıq illərdir çalışıram. Sən mənlə çalışırsan, illərdir bilirsən. Qulaq asan şəxs. Mənim komandam. İllərdir çalışırsan mənlə. Niyə getmirsən? Çünki sən bilirsən ki, məndən bir şey soruşduğum vaxtı mən onun haqqında geniş məlumatı sənə sadalaya bilirəm. Və bizim işimiz, mən direktora, mənim statusum nə qədər yüksək olsa belə, mənim əsas işim çalışdığım şirkətin hər brendi haqqında, hər məhsulu haqqında məlumat əldə edeyim və satıcı, alıcı, istifadəçiyə soruşduğu məhsul haqqında geniş ətraflı məlumat verim. Düzgün istifadəsi haqqında. Deməli, burada bir çox məhsul var və bu kataloqun məqsədi bilirsiniz nədir? Burada hər məhsulun şəkillərini qoyublar, siz buna baxıb vərəqləyəsiniz deyə yox. Və bu məhsulun haqqında, istifadəsi haqqında geniş-geniş yazılar var və mən bunu götürürəm, oxuyuram. Hər dəfə oxuyuram. Çünki ola bilər insanım yadımdan çıxır. Sən Gülnar, məndən soruşanda deyirsən ki, Ülviyə, bunu almaq istəyirəm. Görəsən bu necə effekt ola bilər? Mən onu oxumadan, kataloqa, kitaba baxmadan, mən onu sənə birinci, misal üçün, dərinə istifadə edəcəksənsə, sənin dərinin necə bir növ olduğunu soruşuram və sənin dərinə hansı bir kremin, hansı bir məhsulun istifadə edəcəyini geniş-geniş məlumat verirəm. Bunu mən əzbərdən deyirəm. Çünki bilirəm bunu. Və bir şey də ki, soruşursan, istifadə eləmirsən, deyirəm ki, valla istifadə eləməmişəm, amma sənə görə istifadə eləyəcəm, sənə mən istifadə elədiyim məhsulu bilirəm. Çünki məsləhət görəcəm. Çünki sən mənimlə uzun müddətdir, artıq üz-üzəsən, görürsən, danışırıq, CV yazdırıq, xoşuna gəlməyən bir məhsulu və yaxud da ki, xoşuna gəlməyən bir məhsul yoxdur. Məhsullarımız oksigenli, gözəl, təmiz məhsullardır ki, alanlar bir daha alır. Lakin məhsulun istifadə qaydası var və biz istifadə qaydasını bilmədiyimiz bir şeyi yanlış istifadə etdiyimiz zaman alıcını, istifadəçisini qaçırda bilirik və biz bununla komanda qura bilmərik. Ona görə də biz özümüz rəhbər olaraq, əsasən gözəllik məsləhətçisi olaraq bizim işlədiyimiz məhsulları gözəl tanıyıb, gözəl məlumat alıb, onu ətraflı şəkildə gözəl İzah eləməliyik, ona istifadəçiyə çatdırmalıyıq. Şərt deyil onu satasan. Şərt odur ki, sən ona düzgün məlumat verəsən və o da vurduğu, aldığı sifarişin nə üçün olduğunu dəqiq bilməlidir. Bu sənin komandada daimi, belə deyim də, işlək olmağına kömək olacaq. Və ən əsası, mən komandamda da yenə də uğursuz oldum. Sənə bir şey deyə bilərəm, yenə də özüm, belə deyim, özümdən yola çıxaraq deyirəm.
Gün ərzində sən sosial şəbəkələrdə, Instagramda geyimlərə və yaxud da hansı müğənni hardan neyir, necə eləyir, baxa bilərsən, yenə də baxa bilərsən. Bütün zamanını bunlara xərcləyərək deyə bilmərsən ki, İlviyyə, mən online oluram, amma sən dediyin kimi qazana bilmirəm. Online olmaq odur ki, online işinlə, işin arasında online olasan, yəni yazdırmırsan 5 nəfər məsləhətçi, onlarla məşğul olasan, onları belə deyim. İşimiz haqqında təhsilləndirəsən, məlumatlar verəsən, onların gətirdiyi məsləhətçilərlə məşğul olasan. Komandan artdıqca sənin də işin artır, böyüyür. Sənin komandan artması o demək deyil ki, sən artıq burada öz işini, məşğulluğunu kənara qoy, artıq sən komandaları idarə edəcək. Yox, onlar böyüdükcə sənin işin də böyüyür, sən daha çox məlumatlı olmalısan, sən qazancını haqq etməlisən. Mən əgər 44 min manatı il ərzində qazanıramsa, bunu işlədiyim işin nəticəsində alıram. Söz yox, yenə də mən o pula görə az çalışıram, amma yenə də mən çalışıram, onlayn oluram. Onlayn olmaq o demək deyil ki, sən Instagramda çox üzr istəyirəm. Kiminsə həyatı haqqında məlumatlar toplayasan, işinlə məşğul olmalısan. Bu bizim üçün əsas məsələdir və mən fikirləşirəm ki, gün ərzində bir neçə belə videolar çəkib sizi məlumatlandırım. Və əminəm ki, biz belə videolar çəkərək daha gözəl, daha yaxşı, daha rahat çalışacağıq. Bu günlük hələlik görüşənə qədər mən sizinlə daha tez yazıda olmağa çalışacağım ki, siz əvvəllər mənim videolarımdan belə deyim də həvəslənirdiniz, daha gözəl çalışırdınız. Uzun müddətdir ki, biz ayrı düşmüşük. Əminəm ona görə siz biraz passivləşmişsiniz. Sizi aktivləşdirmək mütləqdir. Çünki mən istəyirəm ki, siz də mənim keçirdiyim hissləri keçirəsiniz və çox pullar qazanasınız. Hələlik izlərim.